odlar diyarımda yeləsibdiyi qoz tökülür. Mənim odlar diyarımda yeləsibdi qoz tökülür, Məmmədəmin Rəsulzadı heykəlindən toz tökülür. Bu boydana dövlət qoyub kişi sizə, kişi olun kişi sizə. Müstəqillik nə olduğunu anlamayan avamsız siz. Toz basmış heykəl subutdur, hər əməli haramsız siz. Narkotik vası təqdim edilsə. Nədir o, haldan edilmişsiniz? 1 milyonlarda fazla edilmişəm. Bir dilo verirəm, burada istəmişəm ki, lan. Azərbaycan xalqı bilməlidir ki, Cavid nə narkotik satandı, nə narkotik çəkəndi. Onlar ləyəqəsi namus adamlardır, onu şərləyənlər. Cavid məhz həmin o şehrinə görə həbs olunub. Xahiş edirəm, o meyxanasının bir simasına baxın. O adam narkomana və yaxud narkotacirə oxşuyur, yoxsa yox. Və bir də müqayisə eləyək, qiyaslayaq bu çıxışı ilə. Bu fikrin daşıyıcısı, bu ümumiyyətlə vətəndaş düşüncəsinə malik olan bir şəxs. Azərbaycan hökuməti və onun cəza aparatı tərəfindən bugün narko tacir kimi cəmiyyətdə belə deyək də sırınır. Baxaq dostlar, efir rejissoru versin şeiri. Mənim odlar diyarımda yeləsibdiyi qoz tökülür. Mənim odlar diyarımda yeləsibdiyi qoz tökülür. Narkotik vası təqdim edilsə. Adamı məhz o şehrinə görə bir dəfə inzibati qaydada həbs eləmişdilər. Bu azlıq edibdir. Yenidən bu ötən gün Cavid bəyi həbs eləyiblər. Üzərinə qoyublar narkotik maddənin satış iddiamı.